salam, hər vaxt o sev, gözəl YouTube izləyiciləri. Mən Maksud Mahmudov həmişəki kimi faktlarla bir çox şeyləri izləyicilərə, Azərbaycan xalqına çatdırmaq istəyirəm. Bir iki gün olar ki, mən show biznes nümayəndələri bugünkü gün Gəncə, Bərdə, Tərtər rayonunda erməni işğalçılarının atdığı raketdən sonra şəhid olanlar, yaralanlara dəstək olmaları haqqında videolar çəkmişdim. Gördün mənə, doğrudan da mənim həqqi olmalarımı bir çoxları məni dəstəklədi. Bir iki nəfər gördüm mənə zəng elədi ki, niyə sən ancaq show biznesi deyirsən, qorxursan bir böyük adamlardan. O mənə deyən adamlar, mən Allahımdan başqa heç kimdən qorxmuram. Mən kimin nə təqsiri var? Mənim qardaşım, doğma qardaşım bugünləri. O da bugünkü bir imkanı olub, həddən artıq evində qazanı qaynayandan əlavə xaladən indi yemək olub, onu saxlasa, mən qardaşım haqqında danışacaq. Mən bugünləri iki çox böyük, bugünkü gün tanınan məmurların haqqında danışacaq. Biri Vüsal Novruzov, hamı Vüsal Novruzov deyəndə deyəcələr bu kimdir? General mayor, kül olub da bizim yaxşılarımızdan uzar bu generalların başına ki, tökdülərlə bu gölü, kömrü özü üçün bir açdı general, vergi özü üçün bir general açdı, qabaq bir dənə ali orqanda verirdilər generalı, indi hər yerindən durana general verirlər. Vüsal Novruzov, köhnə Baktomuşdun rəisi, mən səni bir samaçından tanıram Vüsal, sən maliyyə şöbəsində adi inspektor idin. Mən faktla danışmaq. Adi inspektor idin sən. Adi. Mən sənə söhbət edirəm bəlkə də 98-2002-ci illərdə. Mən oraya gedəndə qaçırdın qabağıma. 50 kərəm sənin cübə mən pullar qoymuşam. 50 kərəm ha, belə də 50 dollar, 20 dollar. Bir də gördüm ki, sən uşaq general mayorsan. Ola bilərsən general mayor. No. Vüsal, mən axı səni gözəl tanıyıram. Sən heç kim idin. Haradan hara gəlib çıxdın. Yenə sağ ol, Vaksimən, ömrü boyu bizim bu Azərbaycanın nazirin nemətini səni kimi qeydirmək generallar və bugünkü gün hakimiyyətdə oturan bir ya iki məmurdan başqa və 124 qoyun deputatdan başqa hamı ziv dağılmışsınız. Sən misal heç kim idin, sən. Bu maşınlar, Rolls Royce, 1 milyon yarım, Bugatti, bunlar ən son model S-Class. Bunlar sənin qapından, qarajından çəkilib. Mən bunu yalan demirəm, bunlar. Adamın bir maşını olar, iki maşını olar, üç maşını olar, dörd maşını olar, beş maşını olar. 75 dənə sənin sayını hesablasam, bəlkə bir deyərdim ki, bir 50 milyonu vurub keçir. Hə, gədə. Əslən, Naxçıvanlısam, Naxçıvandan bizim yaxşı qardaşlarımız var. Qurban olaram Naxçıvanlara. Gədə. Sən həmin misal edin. Bir artist var idi, ona görə mənlə biraz salam mələkimi var idi. Kömrəyə təzə ki, səndən sonra göndərdim, üstümə silah çəkdim ki, sənə ataram. Ged arvadının qeyrətini çək. Həmin artistə aldığın evin, onun altına qoyduğun qalimvayinə görə gəlmişdim üstümə. Həmin bu maşınları, Vüsal Novruzov verdiyim pulları bu günləri Gəncədə, Bərdədə, Tərtərdə, Oğraş ermənilərin atdığı raketlərdə şəhid olanların ailəsinə, yaralıların ailəsinə, halbuki iki körpə atası anasız böyle, götür onları da, götür onları 18 yaşda kimi böyük də, niyə eləmirsən Vüsal, niyə? Be qeyrət, sənin kömrüyü sənin dədən gətirmişdi, sən heç kim idin, heç kim. Bax Vüsal Novruzov, sən general mayorsan, o general mayor sənə yaraşmır. Gəl qabağa, keçək. İkinci. Səhv eləmirəmsə, Şahin Eyyubov, Gəncə şəhər, 12 sayılı vergi idarəsinin rəisi, bu onun kimliyidir. Bəylər müəllimin qardaşı oğlu. Mən bir video göstərmək istəyirəm ilk öncə. Buyurun, baxın. Amerikada okyanın qırağında. Dincəlirsən, əcəb edirsən. Gedmirsən də vergi idarəsinin rəisisən. Gedmirsən, çox gedmirsən, yaxşı eləmirsən. No. Mən əminəm ki, siz səhv eləmirəmsə, burada da kimliyində yazılıb, Ermənistan Ararat rayonu. Anadan olmuşsan.
Ermənistan Ararat rayonunda. Yaxşı, Las Vegas. Sən Şahin, kazinoya gedə bilərsən. Yenə öz şimdi əzəb edirsən. Mən sənə ikinci bir videonu göstərəcəm. İkinci bir videonu. Yaxda da Miami gəzirsən özün üçün. Bu şəkildə sən danışırsan, bu da çəkə-çəkə, yaxda da. Mən heç birini yalan danışmıram. Bu da yaxda. Mən bunu niyə göstərdim? Şahin Eyyubov, sən verginin rəisisən Gəncədə bugünkü gün. Gəncə hadisələrində nə qədər adam öldü? Bugünkü gün Bərdədə nə qədər adam öldü? Las Vegas'a, kazinoya gedəndə, oynayanda. Bu günlərə qabağa dur ki, həmin yaralılara öhdəvə götür ki, mən bunu böyüdəsəm. Deyərəm sənə halal. 18 yaşına kimi balalar var orada ki, hansı ki, valideynlərini itiriblər, ha. Gəncə, Bərdə, Tərtər. Dur qabağında, mən necə gəyib kazinoda bu qədər pul uduzuram, he. Bunların 18 yaşına kimi böyük baş çatmasına hər ayın təminatını öz üstümə götürürəm. Onda görəm ki, doğrudan da sənə halaldır. Siz heç kimsiniz, sizi kişi bəylərə yub edəyib. Bax budur. Bugünkü gün o qazandığım pullar, Las Vegas'da Sobstin samolyotun yanında çəkdirdiyin şəkillər, sən heç kimsən. Mən sənin pulunu saymıram. Eləcə də mən bu dəqiqə deyəcəm, Müsal Novruzun pulunu saymıram. Qazanmışsınız dövlətin puludur. Yiyib dağıdmışsınız. İlham Əliyev Qarabağ döyüşlərinin danından sonra hamısını yerinə çatdıracaq. Yaxşı. Mən bir daha deyirəm sənə. İkinci kərəm təkrar edirəm. İkimizə də aiddir bu. İkimizin də ali rütbəsi var. Bugünkü gün siz barmağınızı qatlayın ki, siz bugün bu hadisələrdə yaralı olanlara indənə kimi aparıb evinə bir 10 min, 20 min pul vermişsiniz, verməmişsiniz. Ona görə haramınız olsun. Sizin də vaxtınız az qalır. Bunu mən Maksud Mahmudov deyirəm. İndi bəzi adamlar var, Maksud deyirsiniz ki, Maksud Mahmudov qorxdu kimisə adını demədi. Mənə fərqi yoxdur. İstəyir Bəylər Əyyubov olsun. İstəyir mənlərim Ramiz Mehdiyev olsun. İstəyir kim olsun. Onlar Azərbaycanın hesabına qazandığı, xalqın bugünkü gün cəhbədə vuruşan balaların təmiz pullarının sayəsində kişi olanlardır. Bu günləri, bu yaralılara, bu şəhidələrə kömək olmasalar, son qanıma kimi mən onlarla vuruşacağım. Son qanıma kimi. Bəli, mənə deməyin ki, Maksud qorxur. Mən Allahımdan başqa heç kimdən qorxmuram və qorxduğum sadə xalqdır. Mən baxıram ki, bu günləri o balalar cəhbə zonasında necə vuruşurlar, ürəklə sinələrini erməni gülləsinin davana verir ki, Qarabağımız bu erməni oğraşlardan, paşiyanın tumundan kökləri kəsilsin, azad olmuşsun. Sağ olun əziz rəislər, qurban olaram sizə. Bir daha deyirəm, Şahin Eyyubov və Vüsal Novruzov. Harasa səhv danışıramsa, nömrəm aşağıda da zəng edə bilərsiniz mən sizdən açıq aydın debata çıxa bilərəm. Sağ olun əziz rəislər.